Bayram Bey, müdürümle yine danışalım. Qaytar mesajlarsan işe. Qaytar olacak müdürün. Müdürün elinde de sen Bakı'dan qaytar mesajlardan. Ne? Bakı bilmirəm, öz ərzimle tutmuşam. Göy maaşmanın qaytar, müdürüm aile ərzə yazdırım. Canlıdasın, hükümet bazı şeyler burada açıp danışma olmasa ki. Əməli başlı deyilsin, problem istirsən özü. Açıp canlıda deyəndə ki, mən işte gündə yaxşı xalturam olurdu, gələn 2 manat verirdin. Onu deyirdin canlıda, özün açıp deyirdin. Ondan sonra sen hansı... Gələnlər mənə hörmət edirdin, ondan sonra sen... Özləri. Ondan sonra sen hansı işe koyarlar? Sen biraz başını işləmir, canlıda nə danışmaq lazım, nə yox. Götürməyəcək, mən işe. Doğru, mən sən doğrudan deyirəm, sən heç kim işe götürməyəcək. Niyə? Qalbimin qızını elə deyil, həyata küsdürsən. Poçta işləyən insan, hökumət işində işləyən insanlar canlı açmaz bir. Evimi daşmışam ama. Olsun. Hökumət işində işləyən insanların canlı açma olmaz. Sonra canlı açıb, mən işte bunu elədim, onu dedim, olmaz. İşte canlı açmaq olmaz. Bunları elədinsə, səni işdən göndərilə və işe bir də qaytarmırlar. Hökumətlə zarafat olmaz. Hökumətlə, ay məni çıxartdı tezən alsın, belə şeylər olmaz. Sən uşa... TikTok'da tanınırsan. Biraz qəribə, biraz bacı tanınırsan. Məsəl üçün, mən heç vaxt hökumət işində işləyə bilmərəm. Bu saçla, bu qaşla gəlib hökumət işində işləmək olar. Mən incəsənət adamıyam, fenomenəm, səhnə adamıyam. Mən sənə düzün deyirəm. Sən də müəyyən yerlər gördük ki, sən necəsən, neynirsən. Və yaxud da ola bilər nazlana bilərsən, pozlana bilərsən. Amma biraz danışıqların da işte bu oldu, oldu. Bunu sənə götürməzdi. Dövlət ciddi bir sahədir. Dövlət işlərində işləyən insanlar ciddi olmalıdırlar. Düzgün, belə başqa cür olmalıdır. İnsanlarla ünsiyyəti fərqli olmalıdır. Sən deməli, dövlət işində oxusan da dövlət işində işləyəsi bir sima deyilsə. Niyə qabaq axımı, kasımı geyinirdim, tanımamışdın qabaq, gidib işləyirdim. Deməli, uşaq sənin pozan pozub. TikTok'a girəndən oldu da, nə oldu sən? TikTok sənin pozdu. Öz bunda mən heç vaxt, heç bir idarə götürməyəcək işə. Babur, sən bugünkü gündə artıq durub. Yemək pişirəndim. Belə-belə eləyib oynuyorsansa, üzrəsən, heç bir idarə götürməyəcək yox. Mən 4 il oxumuşam, mənim oxuduqlarım, təhsil haqqı, hamısı... 4 il oxumuşsan, nə az darıma gətirdin TikTokda, canlı açıb, ora bu, bura bilmirəm. Bilmirəm, nə oram bu, yemək istəyir. Açardın feyiklərini, girib ona buna baxardın, nə gəzirdin TikTokda? Gedərdin hökumət işində işləyərdin, işimi görərdin də. Nə oldu, 1 il qabağa qədər aç qalmışdın, TikToka girib, mütləb tanımış olmalıydın. Yox. Sənin ağlın olsaydı, 500 manat qazanardın, normal qazanardın, amma işində, hökumət işində olardın. Sonra da çıxardın pensiyaya bax. Bir var idi, əvvəl səni işdə işləyib, 5 nəfər, 10 nəfər işindəkilər bilmək ki, sən nə cürsən, nazansan. Bir də var idi, bütün ölkə bilmək. Ondan sonra sən necə işdə qala bilərdin? Sənin müdürünü söyürdülər orada. Onu da bir şəxsiyyət edir. Və müdürün də onu deyirdi, deyir orada. Yəni, əvvəl TikTokda sən tanınmayırdın, müdürün də yəqin deyirdi, yetim uşaqdır, qoy işləsin. Uşaq kollektiv səni qəbul eləmişdi. Bakı görəndə, Şəki görəndə, o görəndə, bu görəndə. Bu normal qarşı. Necə sən işlə saxlasın? Sən açıb orada deyirdin ki, hökumət işində işləyirəm. Orada da yazırdılar ki, sən müdürü, sən müdürü belə-belə eləyim. Orada müdürün ağzına sürdülər. Allah haqqı yazsın. Buna neyini məldi müdür? Müdürün nəyini qınayım, onun da övladları var da, onun da qızı var, oğlu var, aparıb göstərməyəcək, ay babam, səni söydürür.